Səhv Turan LTV izləyiciləri, bugün Azərbaycan Xalq Hərəkatı Daşkəsən rayon şöbəsinin əlaqələndiricisi bu bəyimizlə yəqin ki, özünü təqdim ediləcək. Müraciət əsasında biz rayonun Xoşbulaq kəndi ərazisindəyik və bəy özünü təqdim edəndən sonra yəqin ki, problemləri barədə bizə açıqlama verəcək. Eyni zamanda bu məsələnin ictimailəşməsini bizdən xahiş edir. Bəy, biz bu müsahibənin Turan LTV kanalında yayımlanmasına etiraz etmişsiniz ki? Xeyr, etiraz. Xeyr. Xahiş edir, özü təqdim edin. İbrahimov Tahir Cümşüdoğlu, Daşkəsən rayon Xoşbulaq kəndi. İbrahimov Tahir Cümşüdoğlu. Bəli. Müraciətiniz nə ilə bağlıdır? Müraciətim onunla bağlıdır ki, mən 1991-ci ildə əsgərliyə getmişəm, 7 ay Rusiyada xidmət edəndən sonra 92-ci ildə gəlmişəm Azərbaycanda, altı dam döyüşlərində olmuşam, iştirak eləmişəm. Qələbəy rayonunda olmuşam, Kəlbəcərin alınmasında iştirak eləmişəm, veteran vəsiliyyəsi ala bilmirəm. Bunu 1500 manat pul istəyirlər. Kim istəyir sizdən onu? Maklerdir, Müdafiə Nazirinin. Dəfələrlə Mehriban xanıma, cənab prezidentə müraciət eləmişəm, Müdafiə Nazirinin keçmişinə, indi işlərinə də. Bana köməkliyə eləmirlər. Nə deyirlər? Pulum yoxdur deyən saymırlar. Vermirlər vəsiliyəni, veteran vəsiliyəni. Ki, ümumiyyətlə sizə müraciətə nə verir, nə deyirlər? Deyirlər, iştirak eləməmişsən, yoxsa necə, nə tədirmiyor? Arxivdən alım var, iştirakçısı kimi ala bilmirəm də, bu alamıram. Pulum yoxdur deyən alamıram. Yəni, o istənilən məbləği verə bilmədiyiniz üçün alamıyorsun? Yəni, yoxdur, imkanı yoxdur deyən ala bilmirəm. Mənlə olanlar hamısı veteran vəsiliyəsi alır. Veterandır, əlil də var. 861 nömrəli hərbi hissədə xidmət eləmişəm. Hansı briqada olub? Gədəbəy rayonu olub. Ezanında Kəlbəcərdə olmuşsunuz, da? Bəli, Kəlbəcərin alınmasında 1994-cü əməliyyatı. Bəli, orada da ayaqlarım sıxılıb, xəstələnmişəm. Yəni, ala bilər. Zivlər kəndi ərazisindən bir çıxmış. Ola bilər, bəli. O zaman. Yanşağa kimi getmişəm Kəlbəcərdə. Orada nəsə təxribat oldu. Qayıtdıq, çıxdım. Bəs sizin yəni, digər bir bizimlə müsahibədən öncə söhbətdə bildirdiniz ki, torpaq yəni, məsələlərin mübahisəli. O torpaq məsələsində mübahisə nədən ibarət? Bu torpağı babamdan qalıb, atamdan da yəni bizə qalıb. 1990-cı ildə torpağımın qırağını, sitqasını, armaturunu düzəldim. Neçə sot torpaq? 6 sot torpaqdır. Şəhadətnaməsi var, çıxarışı var. Məhkəmənin qərarı var. Məhkəmə qətnaməsi? Bəli, 2011-ci ildən qərar verir məhkəmə. Bu torpaq bizə aid oldu. Sizin qeyriniz? Bəli. Onu da icra eləmirlər. İcra məmuru deyir ya, bir sot torpaq verir ya, 1500 min manat pul verir, bir dənə tüzü verir. İcra məmuru deyir. Bəli, bana prezidentə yazmışam, Mehriban xanıma yazmışam, Karusiyaya qarşı yazmışam. Nə deyir icra eləmirlər məhkəmə qətnaməsi? Haqq istəyir. Gətdə deyir, bunlar tapşırılıbdır. Kim tapşırılıb? Yəni, prezidentin köməkçisinin burada evi var, Xoşbulaqda, bəylər müəllimi. Oranın axırıncısı da bu adamlarla, bu qarşı tərəfin yezinə qayındılar. Ona görə həmin qardaşıdır. Bu alt tərəfimizdə qonşudurlar. Kim qonşunun arasında altı sot torpaqdır. Qarabağ torpağından pis günə qoydular vurulur. Bərbat vəziyyətdədir. 20 ildə artıq bu proses uzuvur. 15 heç kim qərar var, məhkəmə qərarı. Hamısı da sizin xeyrinə? Onların da xeyrinə, cinayət işi onların xeyrinədir. Belə ki, 2016-cı ildə müraciət elədim icra məmuruna, Daşkəsən rayon, Hüseyv Əliyevə. Gəldi torpağım ölçəndə mənə hücum elə, Məmmədov Mübariz. Qarşı tərəfində cümlə. Məmmədov Mübariz, Məmmədov Tarim, iki ailə qızı. Nəsə, o, yəni mübahisələndirdiyi bir şəxslər də? Bəli, bunlar mənə dalaşdılar, sitqamı çəkirdim mən yenidən ki. Yəni məhkəmə icraçılarının gözü qalmadı. İcraçının, bəli, icraçı. Zəngilərə də oraya 4 polis gəldi, mənə apardılar Daşkəsən rayon mərkəzi xəstəxanasına. Oradan getdim Abbas Səhət xəstəxanasına Gəncədə. 207 gün balnisədə yatmışam. Cinayətkarlar düzdə gəlir, tapşırılıb. Rüşvət də verirlər. Qanun yerini almış çalmır, qədalət yoxdur. Dəfələrlə cənab prezidentə, Mehriban xanıma, baş prokurorlar, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizlik Nazirliyinə,
Hamısına müraciət eləmişəm, baxan yoxdur. Kimi pulu var deyil, qanunun. Bu torpaq, altı sot torpağın yəni qətnaməsi sizdə icra bəli. Olunub, yoxsa yox? İcra məmuruna haqqında yenə ərizə yazmışam, keçənlə yazmışam. Tədbir görmürlər, korrusiya var, rüşvət istəyirlər açıq. Açıq bazardır. Daşkəsən rayonunda biz başına alıq rüşvət olur. O dönəmdən bu dönəmə qədər hələ başlanır, bir neçə ildir, yəni o icra yerinə yetirilmir. Xeyr, yerinə yetirilmir tam. Deyir ki, yəni ya bir sot torpaq verir, ya min mat pul verir, bir dənələ quzu verir. Bu işi başa çatdıraq. Bizim də imkanımız yoxdur verməyə. 46 yaşım var, əsiyyətdən gələndən heç bir yerdə işləmirəm. İşdə yox deyirlər. Hara gelsən deyir, iş yoxdur, yaşım çoxdur. İşinin təminiyyəni yoxdur. Amma orduya elə qəşək göndərirdilər ki, mənim qabağına. Cinayətkarı polisə qoşurlar. Onda belə çıxır ki, harada cinayətkar var, gəlsin polisdə işləsin. Kimi pulu var, gəl işləyə bilər. O mövv verib cinayətkar... Siz yəni də cinayətçi qaldırıldı. O cinayət sonu nə oldu? Cinayət işinə 128-lə Məmmədov mübarizə biliriz, bariş veriblər. Oğullarına da 500-500 mat cərimə kəsirlər. Mala 500 mat kəsmişdilər. Bəs sizə niyə? Döldüyümə görə. Deyir, döyülməzdim ama. Mən də deyirəm, 4 nəfərdir. O qadın xaylağını çıxardıqlar. İşdən ki, hə, qadın xaylağı da bir güvə cinayət eləmək. Ama yüzümü, gözümü cıran o idi. Aranda qatda dağı insanı da bu günə qədər də yəni icra olunmuyor. Bəli, bu günə qədər də icra etmirlər. Yəni imkanımız yox, pulumuz yoxdur verək. Bir dəfə də Mehriban xanıma yazmışdım başqa işlə bağlı ki, mənə köməkliyi ilə 2000 manat pul istəyirlər. Məhkəməyə 200 manat cərimə kəsdi. Niyə? Deyə mən kimisə şərəf ləyaqətini alçaldıram. Kimin şərəfə ləyaqətini? İndi o başqa iş idi, bu işin adiyyəti yox idi. Yəni devlət belədir, bu devlət belədir. Azərbaycanda rüşvət xorluq, öz başını alır. Kimin adamı var, dayısı var, daylıq edir. Bunlara da cənab prezidentin köməkçisi, Bəylər müəllimin burada evi var, onun axirinlisi orada işləyir, onun qayın yezinəsidir, qardaşıdır. Bu saymır, belə pulları var, imkanı var, mən torpağımı kisə zəbd edeyim. İmkan vermirlər, it bıraxırlar, it bağlayırlar, mən torpağımı keçə bilmirəm. Həm sizin ərazi? Bəli. Məhkəmə icraçıları da gəlib çıxıb. Məhkəmənin özü gəlmişdi, baxış keçirdi. Onlara xahiş eləyir ki, itin qabağında durun. Deyəm, siz məhkəməsiniz, xahişini eləyirsiniz ki. Kimdir ki, mənə xahiş eləyirsiniz? Deyirsən, bilmirsən, sən nədə qədər olur. Bunlar tavşırılır. Buna görə də biz... Yəni, icranı yarımçı qoydular da? Bəli, icranı icra eləmirlər, icra yarımçı qalır. Mən torpağımdan istifadə elə bilmirəm, nə ki, nə kəmirəm. Özlərim, onlar istifadə eləyir. Qoyun salır içinə, mal salır, maşın yolu eləyir. Polisdə işləyir. Cinayətkar polisdə işləyir. Bunun əmsi Məmmədov Məzahiri 8 il iş almışdı. Gəncədə neft bazada müdir işləyirdi. Orada yiyintisi olmuşdu, 8 il iş almışdı. Cinayətkarı da gətirib polisə işə qoyurlar, qardaş oğlu Məzahiri. Bu nə cürə düzgündür. Həqiqət ədalətdən danışaq prezident. Biz də yəni, bəyə qeyd etdin ki, Bəli Reyubovun evinin, yəni belə deyəsə, qarovçusudur. Fidişdir, Sirayildir. Bunlar tərəfindən... yaxınlardır da o sizi döyənlər. Bəli, Məmmədov Məzahirin dayısıdır, Sirayil. Və siz belə düşünürsünüz ki, yəni o tapşırıq oradan gəlir. Tapşırıq oradan gəlir, bəli. Bu boyda mən 207 gün balnisada yatmışam. Nətər ola bilər bu cinayətkar cəzasız qalsın. Və siz onunla 50 ilə bağlı halısa müraciət eləmişsiniz, yoxsa? Xəstəxanaya eləmişəm, yəni Sosial Müdafiə Nazirliyinə, onlar da təzdə malicə olmağımı tələb edirlər. Mən təzdə malicə olmalıyam başımına. 18 dikiş vurdular başıma. Budur. Bax, bu şəkili 15 dəfə göndərmişəm. Prezidentimizə, Mehriban xanıma, baş prokurora, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizlik Nazirliyinə, Məhkəmə Hüquq Şurasına dəfələrlə göndərmişəm. Heç bir nəticəsi yoxdur. Mən hara şikayət edirəm, əksinə bunlar tapşırılır, rüşvət verir, hələ biraz da üstələyirlər mənə. Mən Daşkəsən rayonun icra başçısına da göstərmişəm bu şəkili. Polis şöbəsinə də göstərmişəm
prokurora da göstərmişəm. Heç bir mənə kömək eləmir. Məhkəmə oturur zalda Tofiq Məmmədov. Sərxoş oturur, alın ələn danışır. Mənə təqdir edir, mənə təpilir, təzik göstərir. İlə əkin azad əliyir, təzə məhkəmə. Mənim şikayətimə baxan yoxdur. Xaç dilirəm, başqa dəyəcəyiniz var? Xaç dilirəm, mənə kömək eləsinlər. Oldu bəl. Daşkəsən rayonunda öz başınalıq, rüşvət qoruq, başarılıq gedir. Devlət tərəfindən də nəzarət yoxdur. Yələ ki, pay torpaqlarımızı da qaşqınlara satırlar. 98-ci ildən bəri biz nə ot biçə bilirik, nə qartıq əkə bilirik. Amma devlət haqqı ilə quru kağızımız var. Əlqizdə sənəd var, amma heç kür istifadə edəm. Bəli, dəfələrlə müraciət eləmişik. 4 dəfə prezident aparatına getmişik. Kömək yox. Yəni. Bəli, hal-hazırda 65 nəfərində ərzəsi şəxsiyyət vəsiqəsindən qol çəkiblər. Ərzələr var. Bu, onu biz gəlib kəmişik öz başına. Baxan yoxdur, yəni öz başına alıq. Bəli. Səhli səhicilər, məncə artıq şərhə ehtiyac yoxdur. Vətəndaş sizlər də şahid olduğunuz kimi. Dedilərindən məlum oldu ki, Qəyrər Eyyubovun adından istifadə edərək döyülən vətəndaşa, təqir edilən vətəndaşa və hətta ərazisi, belə demək mümkünsə, işğala qalan, işğala məruz qalan vətəndaşa kömək etmək əvəzinə rəsmi dövlət qurumları digər şəxsin hüquqlarını qorunmaqla məşğul oldular. Hər halda qarşı tərəfində mövqeyini öyrənməyə hazırıq. Sonra Turan ERTV üçün Mətləb Həsənli Daşkəsən.